Uşaqlara baxırsan Allah, zibil vedrəsinin içinə girib yazdıqlar, zibil yığırlar. Gəlin bura. Sənin neçə yaşın var? 10. Sən 9. 2 bacısınız siz. Qorxmayın, üzünüz düşmür. Siz orada zibil vedrəsinin içində niyə işələrsiniz? Çünki evimizdə heç nəyimiz yoxdur. Hə? Çünki evimizdə heç nəyimiz yoxdur. Atan işləyir. Niyə? İkisi də tutulub. Atama şəriklər, anam da bizi atıp gedib tutulmuşdu üstündə iş gətirdi. Anan nə eləyib? Bizi atıp getmişdi, Hə. üstündə iş gətirmişdi bura. Nənəmin qardaşı oğlundan gəldiyinə görə nənəm evdən çıxartdı, anam da getdi. Ana o qovub da nənə. Nənən saxlayır sizi. Ayağı kəsici. Siz indi burada nə yığırsınız zibil vedrəsində? Çörək yaxtarırdı. 2 bacısınız. İndi mənə Əslində 4 uşağı, prosti böyük bacımla böyük qardaşıma aparıb. aparıb özü ilə. Mənə bax, sizin telefonunuz var, yazmağa, telefon nömrəsi yazmağı var özü. Nömrə desəm yadınızda saxlayarsınız. Yox. Telefonumuz var, prosti ki içində nömrə yoxdur. Siz hər gün burada olursunuz Batandaqda. Onda yaxşı. Mən ayın 24-ü bura məhkəməyə gələcəm. Ayın 24-ü saat 4-də. Yadınızda qalar. Hə, Yasamal rayon məhkəməsinin qabağında. Ayın 24-ü gələrsiz sonra mən sizə telefon nömrəsini də verəcəm, produkt da alıb verəcəm. Oldu? Yasamala. Hə. Kamran xeyriyyəsi eşitmişsiniz, qara maskalı. TikTokda danışır, YouTube'da da. Eşitməmisiniz, görməmisiniz, heç rast gəlmir. TikTok'a da baxmırsınız. Şeyiniz yoxdur. TikTok'un adı yoxdur. Adın nədir sən? Əsma. Əsma, gözəl adın var. Sən neçə? Mələk. Mələk, neçədə oxuyursunuz? Əsma. Oxumursunuz, məktəbə sizə getmirsiniz. Niyə? Böyük bacımla böyük qardaşım gelip biz getmədik. Getməmisiniz. Paltarınız da yoxdur, elə budur. Mənim indi nömrəm yoxdur üstündə ki, kağız çek verəm sizə. Ruska zad da yoxdur. İndi ya məndə ruska olmalıdır. Darıxmayın sizə mən nömrəmi yazıb verəcəm. Sosial Yardım Nazirliyi sizə köməklik eləyir. Nənənin adım, hə? Yox. Nənəmin çayığı da kəsilib, prosta nə qədər getmişik verməyiblər. Sosial yardım nənənin çayığı da yoxdur. Sosial Yardım Nazirliyi sizə yardım vermir, hə? Sən 10 yaşın var, sən də 9 yaşın. Əsma. Əslində 8 yaşım var, 9-u hələ tamamladım. Əsma, sənin adın nədir? Mələk. Mələk. Allah sizin köməyiniz olsun. İnşallah əmi sizə nömrəni yazıb verəcəm. Mənlə əlaqə saxlayarsınız. Ayın 24-ü mən burada olacağım. Amma ayın 24-ündən qabaq mən bir yer var. Oradan pul götürməliyəm. Götürüm, sizə mən şey-şüzət alacağım. Oldu. Zibil vedrəsində elə iş eləməyin. İndi hələlik sizə 10 manat verdim. Amma gələcəm sizə 50 manat, 100 manat verəcəm. Allah'ın izniyle. Bizim bayram bazarlığımız yoxdur həmdə. Mən sizə nömrə yazıb verəcəm. Mənə əlaqə saxlayarsınız. Sizə mən gəlib şey-şü alıb verəcəm. Oldu. Sağ olun. Desən də öpeyim. Desən də öpeyim. Sağ olun. Dedim mən sizə gəlib yardım edəcəm. Oldu. Sağ olun.